4-cü Qlobal Bakı Forumunun çərçivəsində Qarşılıqlı Fəaliyyət Şurasının ilkin plenar iclası keçirilib. Diasporla İş üzrə Dövlət Komitəsinin sədri Nazim İbrahimov bildirib ki, forumda müxtəlif ölkələrdəki vəziyyət müzakirə olunacaq. Bu çox sevindirici bir haldır. Belə olan toplantılar ancaq demokratik ölkələrdə baş tutar. Demokratiya yüksək dəyər verilən ölkələrdə baş tutar. Gələn qonaqlar, yəni bu siyasi fikir dairələrinin nümayəndələri hər hansı bir ölkədə müəyyən problem olarsa heç zaman orada toplantılarını keçirməzlər. Mənə elə gəlir ki, bu toplantılar özü bu gün Azərbaycana qarşı ikili mövqe tutmuş, Azərbaycana qarşı qərəzli mövqe tutmuş bir çox elə siyasi dairələrə böyük bir cavabdır. İclasda çıxış edən Kanadanın sabiq baş naziri Jean Chrétien şuranın yaranma tarixindən və məqsədlərindən bəhs edib. Deyib ki, bu kimi qurumların məqsədi dünyada sülhə, sabitliyə xidmət edir. Ukraynanın sabiq prezidenti Viktor Yushchenko bu forumun siyasi əhəmiyyətini yüksək qiymətləndirib və Azərbaycanın beynəlxalq arenada nüfuzunun artdığını xüsusi qeyd edib. Əgər biz Qafqaz regionundan danışırıqsa, regionun formal lideri Azərbaycandır. Ona görə də çox vacibdir ki, bizim aramızda dialoq baş tutsun, siyasi və diplomatik əlaqələr olsun. Azərbaycan bu bölgədə böyük və layiqli rol oynayır. Mənim üçün çox xoşdur ki, dövlətin gücü artır və səsi getdikcə daha ucalardan gəlir. Qüsusdarstvo rastiyot, yevo qolos stanovica isə boli-boli zəmətən. Latviyanın sabiq prezidenti xanım Vaira Vike Freiberga bildirib ki, forum dialoq, müzakirə və debatların keçirilməsi baxımından olduqca əhəmiyyətlidir. Belə mötəbər tədbirdə müxtəlif dövlətlərin indiki və sabiq prezidentlərinin iştirakı, eyni zamanda Azərbaycanın həmin ölkələrlə əlaqələrinin inkişafına mühüm töhfə verəcək. Bakıda aktual mövzularda müzakirələr aparmaqla insanlığa hörmət hissləri aşılayırıq. Burada səslənən fikirlər bütün dünyaya bir çağırış olacaq. Bildiyiniz kimi, sağlamlıq məsələləri artıq qlobal problemdir. Ana və uşaq ölümü ilə bağlı göstəricilər hər ölkədə müxtəlif olsa da, epidemiyalar sərhəd tanımır. Buna görə də fəaliyyətlərimizi birləşdirməliyik ki, belə fövqəladə hallara hazır olaq. Diasporla İş üzrə Dövlət Komitəsinin dəstəyi ilə Nizami Gəncəvi adına Beynəlxalq Mərkəzin təşkil etdiyi 4-cü qlobal forum martın 10-11-də Bakıda keçiriləcək. Elmar Məlikov, Ruslan Cəfərov, CBC.